Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Müğənni Roza Zərgəlinin övladlığa götürdüyü aktyor oğlu Corc Qafarova mənzil hədiyyə edib. Qazilərin və şəhid ailələrinin ev növbəsində olduğu bir vaxtda Corc Qafarova mənzil verilməsi insanlar tərəfindən bir mənalı qarşılanmayıb və sosial şəbəkələrdə müzakirələrə səbəb oldu. Məsələ ilə bağlı unikala açıqlama verən hərbi ekspert Ədalət Verdiyevdə Corc Qafarova mənzil verilməsinə etiraz edib. Mənim Corc Qafarovun Azərbaycan torpaqları uğrunda savaşdığına dair heç bir məlumatım yoxdur. Şəhid və qazi ailələrimiz var ki, uzun illərdir ev növbəsindədir. Elələri var ki, müharibədə yaralanıb, əlildir və hazırda 80 manatın ümidinədir. Belə bir halda bələdiyyədə çalışan və Roza Zərgərli kimi imkanlı bir şəxsin övladığı olan gəncə mənzil hədiyyə olunması həm müharibə iştirakçılarını, həm də məni narahat salır.